Bugün dünyaya baxışda. Müəmmər Qəzzafi Liviyalıları üsyançıları paytaxtdan çıxarmağa çağırıb. Qərb qüdrətləri Bəşar Əl-Əsədə qarşı sanksiyalar tətbiq etməyə çalışırlar. ABŞ vitse-prezidenti Asiya səfərini başa vurdu. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Liviya lideri Müəmmər Qəzzafi paytaxt Tripoli sakinlərini üsyançıları şəhərdən çıxarmağa çağırıb. Qəzzafinin çağırışı üsyançıların onun istehkamını ələ keçirməsindən sonraya təsadüf edir. Xalqı ünvanladığı audio mesajda Qəzzafi Tripolidən çıxdığını deyib. Lakin bunun nə vaxt baş verdiyini söyləməyib. Bütün Tripoli qəbilələri, gənclər, ahıllar, qadınlar, kişilər və silahlı komitələr Tripoliyə hücum edərək satqınları və şovulları məhv etməlidirlər, deyə bildirib. Hökumət pərəst telekanal Qəzzafi istinad edərək onun taktiki gediş olaraq NATO zərbələrinin ardınca Bab Əl-Əziziyə qərargahını tərk etdiyini xəbər verib. Tripoli sakinləri Bab Əl-Əziziyənin tutulmasını bayram ediblər. Hərçənd ki devrilmiş lideri tapmaq mümkün olmayıb. Qərb dövlətləri BMT Təhlükəsizlik Şurasında Suriya prezidenti Bəşar Əl-Əsəd və onun yaxın çevrəsinə qarşı sanksiyaların tətbiqinə çağıran qətnamə layihəsi yayıblar. Sanksiyalar haqda təklif Dəməşqin demokratiya təmayüllü nümayişlərə basqılarına cavab olaraq təqdim olunub. BMT basqıları nəticəsində 2200 mülki vətəndaşın həlak olduqlarını deyir. Şurada təmsil olunan ABŞ və Avropa nümayəndə heyətləri tez bir zamanda qətnamə layihəsini səs verməyə qoymaq istəyirlər. Lakin veto hüququna malik olan Rusiya Dəməşqə qarşı sanksiyaların hələlik düzgün yanaşma olduğuna əmin olmadığını israr edir. ABŞ vitse-prezidenti Joe Biden Asiya səfərini mart ayının 11-də Yaponiyada baş vermiş zəlzələ və tsunami zamanı yerli sakinlərə yardım etdiklərinə görə Amerikalı hərbi qulluqçulara və onların ailə üzvlərinə öz minnətdarlığını bildirməklə başa vurub. Cənab Biden, Tokyo yaxınlığında yerləşən Yokota hərbi hava bazasında saysız insan həyatını xilas etdikləri üçün hərbi qulluqçulara təşəkkür edib. O deyib ki, hərbçilər bütün dünya qarşısında Amerikanı layiqli şəkildə təmsil ediblər. Yaponiya vitse-prezidentin Çin və Mongolistana səfərindən sonra evə dönməzdən əvvəl sonuncu dayanacağı idi. Rusiya prezidenti Dmitri Medvedev Sibirdə yerləşən hərbi bazada Şimali Koreya lideri Kim Jong-il-lə görüşüb. Rusiya mediası liderlərin Baykal gölü sahilindəki Ulan-Ude şəhərində əl sıxdıqlarını göstərib. Cənab Kim günü göldə qayıq gəzintisi və təyyarə zavoduna baş çəkməklə keçirib. O, cənab Medvedevə səfərinin xoş keçdiyini deyib. Rusiya rəsmiləri cənab Kimlə altı tərəfli danışıqlara qayıtmaq planlarını müzakirə edəcəklərini bildiriblər. Hindistanlı fəal Anna Hazare hökuməti ölkədəki korrupsiya probleminə səmimi yanaşmaqda ittiham edir. Hazare aclıq aksiyasının 9-cu günündə tərəfdarlarına müraciət edib. O, öz çıxışında parlamentin avqustun 30-na dək onun təklif etdiyi antikorrupsiya qanununu qəbul etməyənə dək aclığı davam etdirəcəyini bildirib. Hazare'nin paytaxt Yeni Deyli mərkəzində başladığı aclıq aksiyası ölkə boyu nəhəng antikorrupsiya nümayişlərinə təkan verib. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın səsinin web saytında izləməyi unutmayın. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Əsgər Mövsümoğlu sizinlə xudahafizləşirəm. Sağ olun.